Salam. Dəyərli SNTV izləyiciləri, hər birinizi salamlayıram. Sizinlə məsiyəsi bloqer Orxan Ağayevdir. Əgər kanalımıza abunə değilsinizsə, buyurub kanalımıza abunə olun və bildirişləri açın. Video xoşunuza gəldisə bəyənin, gəlməldisə dislayk edin. Hər birinizə minnətdarlığımı bildirirəm öncədən. Bəli, dünənləri Bakıda gecə saatlarında Sopsan boya zavodu yandı binəqədirdə. Bu Sopsan binə binəqədirdə kimindir. O bir də nə teatrı var idi. Allah hər ikisinə rəhmət eləsin aktyollarımıza. Lütfəli Ağayev və e, Bəşir Səfəroğlu. O deyir: "Bəs məlim makintoşum nə oldu?" deyir. O birdən yandı. Bax, sopsan boyaları da birdən yandı. Bu sopsan boyaları Boskardinal, Qoca Mazelli Ramiz Mehtiyevində. Bəli. Məndə də Ramiz Mehdiyev vurandan sonra başlayıblar bunun obyektlərini güya vurmağa. İlham Əliyev, Mərhuman Əliyeva, siz özünüz də gözəl bilirsiniz ki, Ramiz Mehdiyev məs Putin'in sifarişini Azərbaycan da yerinə yetirirdi və hələ də yetirməkdədir. Bu günləri ona siz bata bilməsiniz siz çünki çox zəhirsiniz, çox çulusunuz. Siz gələ ölkədə milyardlar oğuramayasınız ki, sizin digər məmurlarınız da milyardlar oğurlamasınlar. Aparıb Putinə, Ərdoğana, digər dövlət başçılarına, deputatlara, Avropada deputatlara verməsinlər. Bax, özünüzdə axtarın hər bir şeyi. Bəli, sabsan Ramiz Mehdiyevindir və rahimiz Mehdiyev də yəqin ki, bunun qisasını sizdən çox bəxaçacaq.